Salam Lentaz izləyiciləri, bugün Lentazın qonağı ifaçı Cözəv Abbasdır. Salam Cözəv, necəsiz? Çox sağ olun, siz necəsiz? Yaxşı olasınız. Birinci sualım belədir, niyə Cözəv, yəni necə oldu, popülyarlaşdınız? Valla bunu mən tam deyim, mənim çünki belə deyim, prosesin içində olduğum üçün məsələn, mənə kənardan çox normal gəlir. Yəni, məsələn, musiqicinin özü nə qədər məşhurlaşdığını özü tam hiss eləmir. Əgər müəyyən bir intervalı keçəndən sonra təbii ki. Amma mən məsələn prosesin içində olduğum üçün sadəcə günlük dəyişikliklər baş verir. Məsələn, gündəmizim yolda gedəndə yolda görüb salam verənlər 2 idisə 5 oldu, 5 idisə 10 oldu. Bunun hesabına elə hiss eləməyə çalışıram ki, insanlar artıq daha çox tanımağa başlayır. Amma xüsusi bir səbəb sorursanız, məsələn, təsnifidən sonra bu daha çox özünü büruzə verdi. Bir də heç vaxt mahnısından. Ona kimi bir neçə çıxışlarınız olmuşdu da, yəqin ki... Çıxışlarım var idi YouTube-da və Spotify-da, musiqi platformlarında mahnılarım var idi, amma yəqin kütləyə xitab eləmirdi, yəni yaxşı olaraq. Ona görə də indi-indi, yəni insanlara daha yaxşı xitab elədiyini düşünürəm musiqinə. Kimlərə xitab edir sizin musiqiləriniz? Təbii gənc nəsil olduğu üçün. Aynen, mən və bütün yaşıtlarım əksəriyyəti Z nəsli üçün çalışdığımı düşünürəm. Mən də indi hal-hazırda ifalarım, özümüz statistikalara baxırıq hər gün və görürəm, yaş aralığını görürəm daha çox. Məsələn, 16-22 və 22-28, 28-36 yaş aralıqları daha çoxdur normal olaraq. Amma hamısından daha çox 16-22 yaş arasıdır məsələn. Bu kütlə də belə deyək, 21-ci əsrdə və 2022-də bu yaşlarda, yəni belə gənc olmaq düşünürəm ki, daha çətindir artıq. Yəni, biz artıq pandemiyə gördük, müharibə şəraiti falan gördük, indi çox qəribə. Məsələn, hər zaman qocalar bizə belə deyirlər də, siz müharibə görməmişsiniz, nədim, çətinliyi görməmişsiniz. Artıq biz də onlara bu sözünü təksib edə biləcək şeylər yaşadı deyirəm. Karantin necə keçdi sizin üçün? Yəni, sizi çox öyrəndim. Mən karantində bir çox şeyi öyrənə bildim. Yəni, məsələn, vaxtımın nə qədər boşa getdiyini karantində öyrənə bildim. Yəni, bunu biraz orada düzəldə bildim. Məsələn, mən çox kinoya baxa bilmirdim. Çox kitab oxuya bilmirdim musiqi ilə, baxdarımın çox. Məsələn, karantində bunları çox rahat edə bilmirdim. Və yeni-yeni şeyləri öyrəndim. Hətta indiyə qədər heç nə bilmədiyim belə. Həyatınız sizin maraqlı keçir, yoxsa Bakının rəngləri kimi? Maraqlı keçir. Təbii ki, maraqlı keçir. İndi belə deyim, hər gün fərqli yerlərdə çıxışlar, fərqli simalar, üzlər görürsünüz, fərqli enerjilər, fərqli insanlar. Yorucu tərəfi var, amma əyləncəli tərəfi, əvvəlcən deyim, bu işin içində olmayan insanların düşündüyü qədər əyləncəli deyil. Amma əyləncəli sayılır. Yəni, gecə həyatınız yəqin ki var, ona görə deyirsiniz? Gecə həyatım sadəcə studiyada keçir hal-hazırda. Əvvəllər gecə həyatım daha aktiv idi, deyərdim. Amma məsələn, məsuliyyət artdıqca, insanların sizdən gözləntiləri çoxaldıqca artıq məsələn, əyləncəyə, istirahətə vaxt çox-çox azalır. Məsələn, gündəlik çıxışlarınızdan bəhs edə bilərsiniz, yəni gününüz necə keçir bir gününüz? Məsələn, belə deyim, normal olaraq gecə studiyada olduğum üçün və gec yatdığım üçün və ehtimal gün orta saat 12-1-2 kimi oyanıram. Sonra yenə ya studiyaya gedirəm, yəni indi bizim bir klip çəkilişimiz olacaq qrupumuzla. Ya bu klip çəkilişinin texniki işlərinə vaxtlayıram. Belə deyim, günə başlayıram saat 1-2-də və saat 8-ə qədər texniki işlər olsa biraz istirahətim, dostlarla söhbət və saat 8-dən 11-ə qədər hər gün müəyyən məkanlarda çıxışlar edirəm. 11-dən sonra 1 saat biraz istirahət edirəm, sonra studiyaya gecəyinə. İndi o da baxır, məsələn, yayda biraz əylənə bildik. İnsanlar, məsələn, dəniz kənarında festivalları falan çağırdılar. Biz də həm bu səbəbdən rahat-rahat gedə bilirdik. Çünki biri var burada, belə bir məkanda ifa eləmək və fasiləni sadəcə su ilə keçirirəm. Amma orada, məsələn, fasilətdə dənizdə üzürdük. Məsələn, buna daha çox rahat yanaşırım. İşin içində həm də istirahətə, əyləncəyə vaxtlarım. Yəni, daha çox sizi publardan, kafelərdən insanlar görürlər, izləyirlər. Onu qeyd edirsiniz, yəqin ki, başqa layihələr, hansısa məkanlarda? Eynən, təbii ki, həm də dəniz kənarında, məsələn, festivalda olanda orada indi qapalı bir yer deyil deyə. İnsanlar çox rahat bir şəkildə sizi görürlər. Yəni, orada artıq xüsusən biri üçün ifa eləmiş olmursunuz. Dinləmək istəyən hər kəs dinləyir. Nə zamandan böyle musiqidəsiz? Məktəb vaxtında 10-cu, 11-ci siniflərdə məktəbimizdəki mahnı müsabiqələrinə qoşulurdum.
Amma çox həvəskar formada. Yəni, musiqi təhsiliniz xeyr, yoxdur. Mən turizm, yəni ixtisasım turizm otelçiliyidir. Hər kəs kimi öz ixtisasımda işləyirəm. Və bilirsiniz, məsələn, 10-cu, 11-ci siniflərdə məktəb vaxtında musiqi çox ciddi yanaşmadığımı indi hiss edə bilirəm. Məktəbdə yəni, öz ixtisasımla, yəni, turizmlə düşündüm, çox səvərə dərs oxuyurdum ilk kurslarda belə deyil. Amma musiqi ilə vaxt keçirməyə yəni, başladıqca mən yəni, məsələn, gitar öyrəndim, sadəcə məsələn, oxuyurdum əvvəldə, sadəcə mahnı oxuyurdum. Sonra alət öyrəndim, gitar öyrəndim. Biraz daha həvəs çox fərqli formada inkişaf edir. Sanki bu bir həvəsi keçirir. Məsələn, mən ilk gitar öyrəndiyim zaman gündəlik 9 saat gitarla məşq edirdim. 9 saat biraz uzun bir vaxtdır, amma məsələn, bəzən dərsdən qaçırdım, evdəkilərin xəbəri olmurdu məsələn. Amma indi hal-hazırda, belə deyim, mən öz qrup yoldaşlarımdan dərsdən qaçırdım, amma onlar domino oynamağa gedirdilər, mən məsələn, gitar öyrənməyə gedirdim. Yəni, daha fərqli formada. Bilmirəm, sadəcə İndi başa düşürüm ki, məsələn, 3 il əvvəl, 4 il əvvəl məsələn, musiqini sevirəm deyəndə o sözümün nə qədər boş olduğunu indi başa düşürüm. İndi sevirəm əslində. Əvvəldən rock, blues, eksperimental təsiri ifadə edirdiniz, yoxsa? Yox, mən əvvəllər ingiliscə pop ifadə edirdim. Bu biraz çox gülməli gəlməyə bilər, amma... Kimlər hansını ifadə edirdiniz? Onu soruşmayın. Justin Bieber falan? Justin Bieber, yox, onu o vaxt çox sevmirdim. İndi sevirəm bu arada, yaxşı musiqi, çox əvvəl. One Direction ifadə edin. Hətta mahnı müsabiqəsinin yarım finalında 10-cu sinifdə yoxsa 11 səfər əmrəmizə Hozier'in mahnısı oxumuşdum. Take Me to Church oxumuşdum. Daha soft, zeyn tərzində mahnıları falan sevirdim və o tərzdə də oxurdum. Sonra Emin adında bir dostum oldu. Mən onunla ad günümü tanışdım. O da musiqiçiydi. Sonra biz qrup yaratdıq. Dedi ki, sən niyə rocka keçməyəsən məsələn? Mən də bəzi qruplar dinlədim, təbii ki, bildiyiniz kimi rock yəni, elə bir hissədir ki, girəndə sizə əvvəlcədən hazır materiallar verilir. Baxın, Guns N' Roses, Aerosmith, məsələn, indi hissəsə qruplar belə, klasik rocku bu insanlardan öyrənir. Sonra həmən dövrdən sonra artıq yeni qruplar, Kaleo, Imagine Dragons'ın 2000-lərin əvvəllərindəki mahnıları falan və gördüm ki, o drive-ı yaşamaq istədim. Çünki içimdə, yəni mən elə düşünürəm ki, mən ruhi cəhətən düşünürəm ki, içimdə davamlı olaraq coşan bir enerji var və bu enerjini rockda daha yaxşı istifadə edə bilərəm. Yəni, sustura bilirsiniz də rockda? Heç yerdə sustura bilmirəm, amma ən azından rockda ifləri əlimdədir. Ümumiyyətlə, özünüzdən razı bilirsiniz, yəni tənqidləri qəbul edirsiniz, yoxsa susursuz tənqidlər qabağında? Mən sadəcə özümdən razılıq yox, belə deyək, mən səhvlərimi də sevirəm. Yəni, hər hansı bir proyektdə və ya bir fikirdə, bir verilişdə, bir işdə, hər hansı bir həyat tərzində bir xəta varsa, əgər oxuduğum mahnaya qədər, bu xətanı özünküləşdirirəm. Yəni, mənim səhvimdir tamam və mənimlə davam edir. Məsələn, dəşi təsnifi ifadəyəndə insanlar dedilər ki, Əli Baba bəy belə oxumuyor, bunu belə hazırlamıyor, çox-çox şeylər dedilər. Zatən, belə deyim, bütün dünya üçün hər kəsə yaxşı təsir edəcək bir şey deyirsəz, aralarından bir insan çıxıb mütləq bir ön yargına yaxınlaşıb bir şey deyəcək. Yəni, ön yargı işin xəmirindədir. Yəni, biz zatən, incəsənət adamları ön yargı ilə qidalandılar, tənqi ilə qidalandılar. Zatən, incəsənət marjinal və az anlaşılan olmalıdır. Hər kəs anlıysa bu incəsənət deyil ki, yəni, futbola baxmaq kimi bir şeydir. Və sizi ən çox nə əsəbləşdirir? Mən canlı çıxışlarda o olan çox şey əsəbləşdir. Məsələn, səhnədə ifa zamanı mahnı bitmədən birinin gəlib qulağıma yeni mahnı deməyə. Qardaş, bu mahnı oxuya bilərsən. Adam görmür ki, mikrofonlanan və istərsəməz, indi tamam, başa düşürüm. İfa davam eləyin. Adamla indi, məsələn, göz-gözə gəlir. Elə bilir ki, çox fiziki bir işlə məşğulam hal-hazırda. Sadəcə qabanda mikrofonla. Mən orada səhnədə tamam başqa bir yerdəyim. Adamın bəlkə də gəlməyinə, gəlib qulağıma yaxınlaşana qədər adamdan xəbərim olmur o anda. Bəlkə də gözüm də açıqdır, amma başqa bir yerdə oluram. Sonra gəlib o adam o bağı vurandan sonra bilsəm belə o mahnı oxumaq istəmirəm, o adamın dediyi mahnı. Elə olub ki, məsələn, siz səhnədəsiniz, ifa edirsiniz və yaxud da ki, biraz fasilədir. Nəsə sizə xanımlardan təkliflər, hansısa jestlər gəlib? Əvvəllər daha çox olardı, deyərdim. İndi məsələn, bilməm, bəlkə indi kənardan eləmi görünür, yəni daha da məşhurlaşırmış kimi və ya daha da tanınmaq kimi. İnsanlar indi yaxınlaşmağa çəkinirlər. Amma, belə deyim, məsələn, şəkil falan çəkməyə də utananlar var.
Orada onlara buradan demək istəyirəm ki, dostlar, şəkil çəkmək üçün və ya bir söz soruşmaq üçün heç narahat olmayın. Yəni biz musiqiçilərimiz, sənət adamları həyatımızı buna görə xərcləyirik. Siz bizi sevəsiniz, bizlə maraqlanasınız və bizi dinləyəsiniz. Və buna görə də heç vaxt narahat olmayın və çəkinməyin. Bunu demək istəyirəm. Daha çox nəyə görə bəstələnmiş bir mahnını ifa edəmirsiniz? Yəni ən çox belə cover və yaxud da ki, başqa özünüz seçdiyiniz mahnıları ifa edirsiniz? Yox, çıxış vaxtlarında, yəni belə deyək, həftəlik çıxışlarda, hansı ki, hər həftənin bəzi günləri, bəzi yerlərdə, yəni bu günlər artıq kült alınalı. Məsələn, insanlar bilirlər ki, Joseph birinci gün bu məkandadır, üçüncü gün bu məkandadır. Məsələn, bu məkanlarda artıq öz mahnılarımı hər, yəni həftənin hər günü, hər o günü orada olduğum üçün çox sıxıcı gəlir və coverlardan belə deyim də, günləri keçirməyə, çıxışları keçirməyə çalışıram. Amma mən tərəfdarıyam ki, incəsənətdə hər kəs öz yaradıcılığını qoymalıdır. Coverlarla, başqa mahnılarla tamam, bir yorumcu, bir belə deyək, hədi yorumcu bizdə necə izah edeyim? Məsələn, bir mahnının mənim oxuduğum versiyası var, tamam. Amma bu mahnı mənim deyil. Mən istəyirəm ki, gələcəkdə Joseph Abbas sənə, məsələn, dəşk təsnifini cover eləyən oğlan demək yerinə, məsələn, Joseph Abbas, onun bir mahnısını eşitmişəm, mən öz mahnısından söhbət edir. Yəni, mənim öz yazdığım mahnı. Ki, bunu yaşadım heç vaxtda, bu çox əla bir hissdir. Ki, onsuz da çox səlimli bir şey deyil. Hansı insan istəməsi o insanı, hər kəs sevsin, yəni, maraqlansınlar. Mən dəşkdən sonra, məsələn, dəşkdə cover idi, heç vaxtda öz mahnım oldu və heç vaxtdan sonra insanların fərqli sevgisini görməyə başladım. Bu da əla bir hissdir, yəni. Müsahiblərinizin bizə demişdiniz ki, Azərbaycan gəncliyinin əsas problemi bayağılıqdır. İndi də belə düşünürsünüz? İndi də düşünürəm, amma əvvəlkindən daha az. Çünki həqiqətən inkişaf edirik, həqiqətən. Bunu görmək çox əla bir şeydir. Yəni, necə inkişaf edirik? Artıq insanlar alternativ fikir yaratmaqdan çəkinmirlər. Əvvəllər bir insan bir fikrin, məsələn 10 il əvvəl, 15 il əvvəl desə, bir insan bir kütlənin içində bir fikrini irəli sürürdü, ona qarşı ya biri cəhbə alırdı, ya da hər kəs onun tərəfində olur. Cəhbə alanlar növbəti cəhbəni yaradırdı, ən az 2 nəfər. Sonra belə-belə komanda. Amma indi alternativlər böyüyür. Bir adam bir söz deyəndə o bizi heç utanmadan, çəkinmədən öz fikrini rahat ifadə edir. Yəni, gənclər arasında olan mövzulardan aşın. İndi, məsələn, indi heç nə ilə razılaşmayan gənclər çox alır. Bu mənə sevindiricidir. Əvvəllər nə versən yiyən, anlamağa çalışan o xalq, məsələn, o gənc hissə indi sorğulamağa çalışır. Məsələn, niyə bu belədir, niyə bu belədir? Bizdə hələ də böyük problemlər var, amma bayağılıq əvvəlki qədər deyil. Bu sevindiricə aldım, çox sevindim. Ümumiyyətlə, gənclərin zevqini nə formalaşdırır, nə körlüyür? Azərbaycanda hər kəs xaricdən qidalanır. Psixoloji olaraq da, necə deyim, geyimdən tutmuş xarakteriyə qədər. Yəni, təbii ki, bəzi insanlar var ki, tamamilə öz fikirlərində qalır. Amma, məsələn, belə deyim də, indi hal-hazırda sırf gəncliyi soruşursunuzsa, bu gəncliyi hal-hazırda Netflix izləyir. Bu gəncliyi hal-hazırda artıq mahnılara... Gedib kasetlərdən, məsələn, pul vermir, telefonunda çox rahat bir şəkildə hər şeyə çata bilir. Bunun yaxşı tərəfləri də var, pis tərəfləri də var. Yəqin ki, YouTube-da da görürsünüz trendlərə, Azərbaycan hansı mahnıları, hansı müğənniləri birincilik eləyir, yəni milyonlar. Amma əsl, belə underrated deyirlər bəzi müğənniləri, ifaçıları, onlar o qədər izləmir. Yəni, bunun üzərindən mən dedim ki, yəni gənclərin zövqünü nə formalaşdırır? Sadəcə... maraqlandıqları şeylər artıq çoxalıb. Onu izah etməyə çalışırdım ki, məsələn, əvvəllər sosial media falan, məsələn, sadəcə Facebook zamanlarını düşünsə, bu qədər şaxəli deyildi gənclik. Sadəcə, məsələn, Facebook vaxtlarının neçənci illə deysən, məsələn, 2012-13, məsələn, hansı ki, Instagram falan ifadə olunur. O zamanlar insana daha az şaxəli edilər, daha az yerə bölünürlər. İndi 2022-dir deyə, insanlar hər şeylərdən bir şeylər götürür və öz həyatlarını bunun üçün də dəyişirlər. Ona görə artıq istərsiniz yeni nəslə ayaq uydurmaq daha da çətinləşir. Çünki biz belə deyək, 90-larda doğulmuş gənclər sanki Z nəsli ilə ondan bir əvvəlki nəsli birləşdirməyə çalışan və qolları ortada qopan adamlar, elə istəyirəm. Çünki bir tərəfdən biz öz ailə üzvlərimizdə məmnun eləməyə çalışırıq ki, Z kuşağını, yəni Z nəslini ilə öz ailənizi eyni anda məmnun eləmək mümkün deyil. Çünki fikirlər tamamilə əksdir. Amma bunu musiqidə gətirib çıxarmaq, indi bilməm, hansı yerə qədər gedir, hansı yerə qədər gedir, bilməm.
Amma yaxşı olacaq deyə düşünürəm. Və gənc nəsli də sadəcə və sadəcə sağlam musiqi dinləməyi tövsiyə edirəm. Mahnılarınızdan birini, elə bir məlumat var ki, LGBT fərdi yazmışdı. Onun tarixçəsini danışa bilərsiniz? Əslində, LGBT fərdi, söz musiqisi mənimdir, heç vaxt mahnısından danışırsınız. Sözləri həmin xanıma aiddir. Əslində, belə deyim, bu mahnını mən normal olaraq öz partneruma yazmışam. Daha doğrusu, öz partnerumu düşünərək yazmışam. Sadəcə mənə bir film soundtrack-i kimi təklif olunmuşdu və mənə dedilər ki, bu film LGBTQ mövzusundan bağlı olacaq və mən də həmən mövzudan sonra, həmən xəbərdən sonra bu mahnı sözlərini yazarkən ən çox diqqət elədiyim şeylər, məsələn, orientasiya fərqi olmamağına diqqət elədim. Məsələn, bu mahnını bütün cinsiyyətlər dinləyə bilərdi, bütün hər kəsə. Fikirləsiniz, mahnında sadəcə bir oğlanın bir qıza və ya bir qızın bir oğlana və ya bu cür bir adi bir sevgidən yazılmıyor məsələn. Sadəcə bir sevgi deyil zaten. Sevmək hər kəsə qarşı olan bir hissdir. Ona görə də heç bir orientasiya fərqi olmadan. Mən deyirəm, mahnını sevən və sevilən dünyada bütün insanlar üçün yazmışam. Sadəcə bu LGBTQ mövzusunda istifadə olunacaq bir mahnı olacaqdır. Və sözlərinə də bu cür fikir vermişdim. Xüsusi bir səbəbdən, yəni, bu formada ya bunun üçün yazdım deməzdim. Yəni, onsuz da biz necə? İncə sənət adamı yaradıcılığına məşğul olanda sırf bir sahənin içində oturub yazmır. O adam sadəcə yaradır, sonra verir ki, baxın siz nə anlıyorsunuz? Zaten insanların nə anladığı həmən öncə sənət adamının nə elədiyini göstərir. Prinsipləriniz var, yəni bununla bağlı? Daha çox, indi var. 3 ilə daha çox xarakterim oturub, musiqiçi xarakterim deyərim. Prinsipialsız həm də, yoxsa? Həm prinsipial olsun, həm yaradıcılığın özündə olsun. Məsələn, indi mən daha utanmadan iş görürəm. Məsələn, əvvəllər daha çox çəkinərdim, görəsəm bunu eləməsəydim mi? Sonra onsuz da başa düşürəm ki, indi məsələn, nəfəs almağından, ən adi fiziki, bioloji hadisədən səhnədə çıxıb mahnı oxumağıma qədər mənim mən eləyən hər şey bunlardır. Ona görə də artıq məsələn, hər hansı bir yerdə fikrim olanda heç narahat olmadan səsləndirirəm. Çünki hər kəs əslində eləyən bu olmalıdır. Yəni, insanlar çəkinməməlidir nədənsə, yəni fikirlərindən və ya sözlərindən. Ona görə də belə deyim, bu arada bilməm tam ətrafı nə deyim. Sonda izləyicilərimiz üçün kiçik bir mahnı ifadə edə bilərsiniz. İzləyicilərin ən çox sevdiyi mahnını. Mahnından əvvəl həmişə özüm mənə deyirəm. Məncə, hər kəsin həyatında bir burut var və hər kəs həyatının müəyyən bir hissəsində birilərinin burutu olur. Sırrımı tut, derdimi unut, sende mi bulur?